Xalq artisti Nasbəri Dostəliyeva ATV kanalında Dəbdəbəli evini nümayiş etdirib. Nasbəri Dostəliyeva gənc oğlanların sevgisindən danışıb. O qədər sevgi etirafı edənlər olub ki, gənc oğlanlar sevgi etirafı, hətta evlilik təklif edəndə gülmüşəm. Demişəm ki, get hazırlaş, özüm sənin toy mərasimini edəcəm. Xalq artisti pandemiyada artıq çəki aldığını da qeyd edib. 72 kilo idim, 80 kilo olmuşam. Qeyd edək ki, Nasbəri Dostəliyevanın iki oğlu var.